Bəs Rafiq Babayevin ifasında bluz eşitmisiniz heç? Yox. Bax, onu mən indi sizə təqdim edəcəm və tamaşaçılara da. 1966-cı ilə səyahət edəcək. Tallinn Jazz Festivalı. 67 yox ha, Louis Conover o heç. Ondan bir il əvvəl Tallinn-də ilk jazz festivalı olur 1960. Bax, orada 3 kompozisiya ifa edir. Bir vals ifa edir, bir Züleyxa xanım Tofiq Quliyevin və bir də bluz, özünün yazdığı bluz.